Nərimanov rayon polis idarəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslərə qarşı silsilə əməliyyatlar davam etdirilir. Son 10 gün ərzində keçirilən tədbirlərlə paytaxt sakinləri Röyal Şah Hüseynov, Rahid Məmmədov, Kənan Niftalıyev, Mirəli Sadıqov və Samir Əliyev saxlanılıblar. Onlardan ümumilikdə 13 kg yüksək təsir edici xassiyyəyə malik narkotik vasitə heroin, tiryək, marixuana, metamfetamin, həmçinin 660 ədəd satışı qadağan olunan psixotrop tərkibli metadon və pregabalin həbi aşkarlanıb. Saxlanılanların paytaxt ərazisində narkokuryerliklə məşğul olan şəbəkənin əsas üzvlərindən olduqları müəyyən edilib. Sosial şəbəkədə tanış olduğum İran vətəndaşı mənə axırıncı səfər dedi ki, səni qorum atıram. Getdim, nəşəni götürdüm. Bir neçə müddətdir İran vətəndaşı ilə alqı söz qeyriyəm. Nərmə arıla qırma, narkotik vasitə atdı. Mənə dedi ki, maraqını verəcəm, ona gecə oradan götürür, qoyarsam başqa yerim. Mən onunla razılaşdım. Faktlarla bağlı Nərimanov rayon polis idarəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb və saxlanılanların hər biri barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Bu şəxslərlə əlbir olan digər narkokuryerlərin də saxlanılması istiqamətində tədbirlər davam etdirilir.